İradə Mehri aylar öncə müğənni Damla ilə aralarında yaşayan qalmaqalla mətbuatın gündəminə gəlib. Müğənni İradə Mehri qınaq obyektinə çevriləcək video paylaşıb. Az xəbər verir ki, avtomobilində açıq sinə dekoletesində pozlar verən müğənni izləyicilərin tənqidi ilə qarşılaşıb. Onun sinəsini nümayiş etdirməsi sosial media istifadəçilərinin xoşuna gəlməyib. Qeyd edək ki, İradə Mehri aylar öncə müğənni Damla ilə aralarında yaşanan qalmaqalla mətbuatın gündəminə gəlib. Belə ki, İradə Mehrinin Sevmişdim adlı mahnısını Damlanın ifa etməsi münaqişəyə səbəb olmuşdu. Hətta güya Damlaya məxsus olduğu deyilən intim görüntüləri də İradənin yaydığına dair xəbərlər yayılmışdı. Lakin İradə Mehri menedjeri vasitəsilə yayılan məlumatları təkzib etmişdi.